Ay kardeş, bu boyu ölkənin prezidenti, vitse prezidenti bu beylere, bunun qohumu Raboya, hansı ki yolda, küçədə camaatın anasına, bacısına silah dirəyib, aparıb zorlayan, döyən, bata bilmir ha kişi ha. Ölkə günlə-gündədir, bilirsiniz niyə görə bata bilmir? Çünki beylere bu Mehribanı qayrı videoya çəkib, ağzına veribdir, ağzına çaldırıbdır Mehribanı, bax. Ona görə bacarmır. Çünki Bəylər Əyibov deyir ki, Mehriban Əliyeva mənim qəhibəmdir, soskamdır, ağzına vermişəm. Mənim bacım uşaqları, qardaşım uşaqları Rabo, Zoro, Rafo, Osman, Robert, Şahin Əyibov. Hamısı deyir Mehribanı qayırıb, Leylanı qayırıb ağzına veribdir. Ona görə Mehribanın götü çatmır Bəylər Əyibova nəsə eləsin. Onun o qohumları bu donuz başa oxşayan Raboya götləri çatmır. Robert'e götləri çatmır. Ama mənim götüm çatır. Bana Mehriban soska. Ay Mehriban, düzünü de. Beyler Eyüp seni qayırıb mı? Haramdan qayırıbdır. Ağzına verir mi Mehri kuş? Ay Mehri kuş. Beyler Eyüp, Mehriban hayvan nətə qayırmışsan? Ağzına vermişsən mi? Çaldırmışsan mı yaxşı? Qulaqlar da Mehriban hayvan deyir yaxşı minnet eləyir ha beyler. Ha, Azərbaycan hakimiyyəti, Bazarbaycan hakimiyyəti. Ha, göt yığını göt. Beyler Ayıbov'dan bacara bilmirsin. Beyler Ayıbov. Ha, senin ana neslinin goruna soxum. Soxum senin ananın goruna. Meri koş, çal da bak çal. Kırmızı tüsü giyindirmişəm, çal. Çal beylerinkin. Ha, İlham Əliyev, götün çatmır nəsə eləməyə. Beyleri işdən çıxara bilmirsən. Qəhbədən əmələ gələnlər, ha? Raboya, Zoraya götünüz çatmır. Robert'e götünüz çatmır. Hələ sənində binən silah. Ölkədə lotuluq edirlər. Ha, İlham Əliyev. Çurban eləyiblər səni. Çumo İlham Əliyev. Çumo, çurban İlham. Mehriban qəhbə, soska. Praşmandovka, necə sən? Ba, beylər Əyibov, sana kırmızı çok yakışıyor. Necədir, ha? Ha, beyler Eyvov, kıstati, kimse sana diyebilir ki manaftı da hürüp hürüp diyanacak. Göreceği kim hürüptü. Senin götünü dağıdıb, beyler Eyvov. Seni içeri attırmayınca, seni böyle tutturmayınca el çekmeyeceğim. Senin o Rabon var ya o, donuzu oxşayan bilet. Arvadı cırıq, Rabo, Osman, Robert, Şahin, Rafo, Zoro. Hamısını tutturmayınca, içeri soxturmayınca başta beyler ayıb olmaqla el çekmeyeceğim. Sen o el çekmeyeceğim. Her gün bana bir tane böyle video. Beyler ayıb bak. Bığlarına sürtüm senin beyler. Sana aksakal diyenlerin lifçi takanlarına soxum. Sana hürmet edenlerin evindekine soxum. Mehriban düz deyirəm mi? Mehri quş. Gel bir tane çal, çal bunu.